Fransanın xarici işlər naziri Ketrin Kolonyayə deyirəm ki, gələcəyim varsa görəcəyin də var. Əgər o Azərbaycanə gələrsə ölkəmizin xarici işlər nazirliyində idara müdirinin köməkçisi, uzaqı sektor müdiri səviyyəsində qarşılananda başa düşər ki, ikimillə belə danışır. Bu fikirləri reporda açıqlamasında Milli Məclisin deputatı Vüqar İskəndərov deyir. O xatırladıb ki, Fransa xarici işlər nazirinin bacısı bu günlərdə öz Twitter hesabında vəzifəsinə və qadınlığına yaraşmayan cümlələr yazıb. Koloniya qeyd edib ki, Fransa ilk gündən Azərbaycanın latın yönünü bağlamasını pisləyir və bu vəziyyəti gərginləşdirir və bu fikri çatdırmaq üçün aprelin sonunda Bakı və İrəvanda səfər etmək niyyətindədir. Onun bu fikirlərini ən zədəni azmış hesab edirəm. Fransa onun bu fikirləri ilə özünün növbəti dəfə güniz vəziyyətinə saldı. Deputatın sözlərinə görə Ketrin Kolonya söylədiyi fikirlərlə beynəlxalq hüququn norma və prinsiplərini pozur. O söylədiyi fikirlərlə bilinmir ki, xarici işlər naziri də yoxsa tələbə. Fransa hökumətinin başa salmalıdır ki, bura Fransanın hökm edəcəyi Korsika adası əsarət altında saxladığı ölkələr deyil. Bura Qafqazın lider ölkəsi Azərbaycandır. Onların qarşısında həmin Azərbaycandır ki, Fransanın cinayətlərini ən böyük tribunadan bütün dünyaya səsləndirdi və üzr istəməyə çağırdı. Bu gün də Azərbaycan Fransanın yürütdüyü ikiyüzlü riyakət siyasətinə öz etirazını bildirir və onlara yerini göstərir. Deputat qeyd edib ki, heç bir şəxs və bu xanım Azərbaycan ilə ultimatum dilində danışa bilməz. Heç kimin buna cürət etsə təbə bilməz. Əgər bu qadın Azərbaycana gələrsə, ölkəmizin Xarici İşlər Nazirliyinə İdarə Rəisinin köməkçisi uzaqı sektor müdiri səviyyəsində qarşılananda başa düşər ki, kiminlə belə danışır. Heç kimin buna cürət etsə bilməz. Əgər bu qadın Azərbaycana gələrsə, ölkəmizin Xarici İşlər Nazirliyinə İdarə Rəisinin köməkçisi uzağı sektor müdiri səviyyəsində qarşılananda başa düşər ki, kiminlə belə danışır. Əste izabitiram ki, ümumiylə onu qəbul etmək də lazımdır. Ona xatırladıram ki, sənin kimi bir çoxların bu kimi bəyanatlarını eşitmişik. Kolonaya deyirəm ki, gələcəyin varsa, görəcəyin də var. Hesab edirəm ki, Fransa xarici işlər nazirinin Azərbaycanın mənasız, yersiz, həqiqətə uyğun olmayan bəyanatları bizim üçün əhəmiyyətsiz və boşboğazlıqdan başqa bir şey deyil.